Uşaqlar, monitorda şəkillər gedəcək, tık birinin üzərində dayanacaq. Və siz, bəlkə də həmin adamı hiç bax parod etməmişsiniz. Amma çalışın da, yarış nə deməkdir? Elmir eləyəcək. Elmir eləyəcək, hə? Başlayaq. Alışlar. Bax, bax. Mən? Çox sağ olun, Mətənət xanım. Mən bu çıxardınız. Əslində bu Elikram mənimdə gördü, Elikram bir-birlərdə oxuyurdu. Qoy, mən bir balaca parodi eləyim, hə? Gəzirəm suları yara yara, şöhrətim ses alır bu dünyara. Sənsən ürəyim, eşkim diləyim, sənsən ürəyim, eşkim diləyim sən. Sənsən, sənsən Xəzər mənim ürəyimdə, sənsən, sənsən Xəzər mənim ürəyimdə. Ay, ay, Gəliz xanım, Haşımova, gözəl sənətkarımız. Xəzər mənim ürəyimdəsən. Əlaydı, necə elədi, necə parod etdi, əla. İndi keçdiyin Raminə. Dostumuz, Elariz. Bu akşam sərhoşum, şərabdan reyim, şəhər gezirəm. Hələlik bir-birdir. Hələlik bir-birdir. Davam edirik. Keçik. Aldıq Elmirə. Keçirik titpula. Aha. Respublikanın xalq artisti Mübariz Məlim Tağıyev. Birinci mahnını yada salasın ki, sənə parada yada düşün. Aha, sakin. İntihazlar çox məsələyə aydınlıq getmək istəyirəm, Mətənət xanım. Gözəl bir mahnı oxuyum sizlər üçün. Mən çoxdan neçə ildədim. Bu mahnını yazdırmış olum. Nə qədər sərt olsa dalğalar, qayalara çırpılıb, geri dönər yolları kəsibdir intizar. Sənsiz qalan sevgim, dirim öpülər, nə qədər sərt olsa dalğalar, qayalara çırpılıb, geri dönər yolları kəsibdir intizar. Bravo, bravo. Sənsiz qalan sevgim bir müklə. Maylə gəldi ki, siz biraz işləməlisiniz bu parodiyanın üzərində. Bu parodiyanın. Hə, növbəti kimdir? Bodrumda dincələn və işləyən Niyam. Səlami. Niyam salami. Niyam salami, əvvəlcə bir salam göndərək. Aha. Öyləsinə acıya tatmazdım. Rüyamda görsəm də inanamazdım. Onsuz yaşamayı başaramazdım. Al benim de canımı Allah'ım. Ay yürek sızlama dur, ay yürek sızlama dur, ay yürek. İkinci mahnını əl okudun. Ay yürək mahnısını bak, əl okudun. Hələ ki, 2-1 Raminin xeyrinə də uxur. Gəl, növbətisinə, növbətisinə. Oy. Çox çətindi. Mən sizə bir şey deyim ki, yəni iki nəfəri səsdən səsə keçir. Özdəki kişi, qadın, kişi, qadın. İkisi birini fərviz olsun, biri tökəmişsin. Yox, yox, ona düşüb. Xeyr. Elmir, gözləyək səni, baxaq. Gözlərim qamaşır o bel kəmərinlə, vali oluram yar hər nəğmələrinlə.
da şirinsən, şux kəlmələrinlə meylə elə eylə öz eşqini elə canan. Benim canan, eşq adına yaran, aşiq mənəm aşiq, ey sərfi huraman canan. Benim canan, eşq adına yaran, aşiq mənəm aşiq, ey sərfi huraman. Çiş gördük. Vay, kiki! Kiki, müsibəyədi. Mətanət xanım, çox maraqlıdır ki, üzr istəyirəm tamaşaçılardan, bizim parodiya eləmədiyimiz insanları göstərsiniz. Biz də doğrudan biləsə... Elə əsil sənət odur da. Aha. Ah. Vay, Rəqsanə və Cin arasında münaqişə baş vermişdi. Bivəfa, bivəfa o mahnının üzərində. Bivəfa. Ha, sənin bivəfa, də belə. Bivəfa, bivəfa, atmışsan otlara, mənələrə yandırmışsan, sevmədən bir daha. Bivəfa, bivəfa, atmışsan otlara, mənələrə yandırmışsan, Rəqsanə demişdi ki, ay cəmat, bu mahnını elə oxuyur ki, elə bir onu da arda arda idi, elə oxuyarlar.